Salamlar, mən bugün sizə 5-ci sinif riyaziyyat din test toplusundan natural ədədlərin toplanması və çıxılması mövzusunun A variantını izah edəcəm. Başlayaq testimizə. 1-ci sual. Azalan 332 fərq 48 olduqda çıxılanı tapın. Biz bilirik ki, azalan düsturu, yəni A çıxaq B bərabər C. Bu, burada A azalandı, B çıxılandı, yəni çıxırlar. C-də fərq adlanır. Nədən, nəyisə çıxanda fərq olur. İndi burada azalan 332-dir. Çıxılanı tapın deyir. Ona görə B olduğu kimi qalır. Bərabər 48. Buradan da B-ni tapanda 332-dən 48-i çıxarıq. Qalar burada 4. 12-dən 8 çıxarıq. Burada yenə 1-ni verərik. 12-dən 4 çıxarıq. 8. 284 cavab olar D variantı. İkinci suala baxaq. Bu ədədlərin fərqi onların cəmindən neçə vahid kiçikdir? Əvvəlcə bunların cəmləyərik. 4236, 1487-dən cəmləyərik. 607, 13, 308, 11, 1 dəyərdə 12, 204, 6, 1 dəyərdə 7, bu da 5. Bir dəfə də çıxarıq. 4236-dan 1487-ni. 16-dan 7 çıxarıq 9, 12-dən 8 çıxarıq 4, 11-dən 4 çıxarıq 7, 3-dən də 2. İndi bunlar neçə vahid kiçikdir deyirsə, deməli bu böyükdən kiçiyi çıxmalıyıq. 2749-u çıxırıq. Burada qalar 13-dən 9, 4, 11-dən 4, 7, 16-dan 7 çıxarıq 9, 4-dən 2 çıxarıq 2. 2974 cavab oldu A variantı. Üçüncü suala baxaq. İndi burada K-nın qiymətini veribdir. Gətirib mötəzənin içində yerinə qoyarıq. Mötəzənin içində yerinə qoysaq, burada deməli, birinci mötəzə əməli həll olunduğuna görə 246-nın üzərinə 213 gələrik. 9, 5, 4. Deməli, 865-dən də 459-u çıxarıq. Əvvəlcə mötəzə həll olunur deyə mötəzənin içində topladıq. Ən axırda da çıxırıq. 15-dən 9 çıxarıq. 6, 5-dən 5 çıxarıq 0 və 4. 406 cavab oldu B variantı. Aha, 4-cü sual. Yük qatarı 39 saatda 1560 km getdi. Sürəti bunda 38 km bölü saat çox olan sürət qatarı həmin məsafəni neçə saatda gedər? Deməli, burada saada kilometr gedib deyirsə, deməli burada V-ni tapanda bizim düstur var ki, V bərabər S bölərdir. Yəni gedilən yolu zamana bölmək. Bu hardan alınır? Gedilən yolu tapanda fizika dərsində belə bir düstur var ki, zamanı sürətə vururuq. Buradan V-ni də tapanda yolu zamana bölmək lazımdır. Yol da 1560-dır. Bunu 39-a böləndə 4 dəfə eləyər, 40 düşər. Və bundan sürəti 38 çox olan. Yəni, bax, bunu, bu 40-ın, tapdığımız 40-ın üzərinə 38 gələrik, olar 78. İndi neçə saatdə yenə zamanı soruşur. Zamanı da tapanda bu fizika dərsində məlumdur ki, gedilən yolu sürətə bölmək lazımdır. Ona görə 1560-ı da 78-ə bölərik. 2 dəfə yerləşək, 28, 16, 27, 14, 15, 20 eləyək. Deməli, cavab oldu 20. A variantı. Geçək 5-ci suala. 5-də də tənlikdir. X-i tapanda adi çıxmadısa toplayırıq. X bərabərdir. 323 plus 478. Bunu da toplayanda 308, 11, 207, 9, 1 dəyətdə 10, 304, 7, 1 dəyətdə 801. Cavab oldu D variantı. Aha, geçək 6-cı suala. A, B, C və D nöqtələri yazılan ardıcılıqla düz xət üzərində qeyd olunub. A, D verilib. C-də. Hə, deməli, bir düz xət çəkirik. A, B, C və D. İndi burada A, B verilib 39.
C də verilib 36. AD də verilib ümumi 81. Bizdən də BC-ni soruşur, yəni X-dir. İndi buradan bu kiçik hissələrin cəmi, yəni AB plus BC plus CD hamısı ümumi böyük tərəfə, böyük parçaya bərabərdir, AD-yə bərabərdir. Yəni 39 plus X plus 36 bərabər 81. Buradan da X-i tapandı. X-də bərabər 81 çıxaq. 39-un üstü 36 gələrik. 15, 3 üstü 3, 6, 1 dedi 7. Bundan da çıxsaq qalar 6. Cavab oldu 6 A variantı. Keçək 7-ci suala. Əhmədin mağazadan aldığı dəftərlərin sayı 12-dən çox deyil. Yəni burada X kiçik bərabər də 12 olacaq. Burada bunu çox zaman şagirdlər çaşır. X kiçikdir, sadəcə kiçikdir 12 götürürlər. Bu hal ola bilməz. Çünki burada çox deyil. Deyil sözü harda varsa deyil. Onda hökmən ciddi bərabərlik olmalıdır. Əgər 12-dən azdır desəydi, X kiçikdir 12-yi götürə bilərdik. Amma burada deyil, az deyil. Harda deyil sözü varsa, yəni ciddi bərabərlik olur. 8-ci suala baxaq. Azılan çıxılandan 54 vahid böyükdür. Biz bayaq düstur yazdıq. Azılan çıxılan fərq buydu. İndi burada azalan budur. Birinci A'dır. Yəni azalan bu çıxılanda B'dir. B'dən 54 vahid böyükdür bu deməkdir. Yəni üzərinə 54 gəlirik. Çıxılan azalandan. Yəni B də azalandan 7 dəfə kiçikdir. Yəni azalandan bu deməkdir. Bunu biz A bərabərdir 7B kimi də yaza bilər. Çünki bu məxrəci 1-dir. Çarpazda vuranda A bərabər 7B. İndi buradan çıxılanın 5 mislini tapın. Yəni çıxılanın. Çıxılan da B-dir. 5B-ni tapın deyir. Əvvəlcə B-ni tapaq. B-ni tapaq üçün gətirib bunu A-nın yerinə 7B qoyarıq burada. Qoysaq 7B bərabərdir. B plus 54. İndi buradan da 7B-dən 1B çıxırıq. Bərabərdir 54. 6B-də bərabərdir 54. B-də bərabərdir 54. 6-ya bölərik 9. İndi bunun 5 mislini soruşurdu. Yəni 5-i də vurarıq 9-a. Bu da eləyər 45. Cavab olar 45. Keçək 9-cu suala. Bu bərabərsini ödəyən natural ədədlərin cəmini tapın deyil. Yəni 20-dən 23 arasında olan ədədlər bunlardır. 20, 21, 22 və 23. Burada 20-yi də götürürük, 23-ü də. Çünki ciddi bərabərlik işarəsi var. Bərabərlik olmasaydı 20-dən 23-ü götürməzdik. İndi bunları da toplayanda... Deməli, birincisində 2 gəlir 3, üçüncüsü 3 gəlir 6. İkincisində 2, 4 dənə 2 var, deməli 8, 86. Cavab oldu 86. Geçək 10-cu suala. 10-cu da burada B plus cəmini verir. B plus C. İndi buradan A-nı da tapanda 200 mötəzələri atırıq. 256 plus B plus C plus 12. B plus C-ni də yerinə verifdir 54. İndi bunların hamısını toplamaq lazımdır. Vəssalam. Burada mötəzələrin hər birini açanda B plus C yaranır hər birində. Onu da yerinə gətirib 54-ü yazırıq. Sonra da toplayırıq. İndi toplayaq. 256 üzərinə gələrik. 54-dən 12-yi toplayanda 6. 66-mı da toplayanda 12. 5-də 6, 11, 12. 322. 1-ə oldu Y. İkinciyə baxaq. İkincidə də 300-ün üzərinə 54, bir də 15 gələrik. Bu da eləyər 9, 6, 369. 2-yə oldu A. Üçüncüdə də yenə 54-ün üzərinə 16, bir də 47 gələrik. Bu da eləyər 4-6, 10, 17, bir yadda 6, 10, bir də yadda 11, 117. 3-də də oldu C variantı. Bu qədər. Sağ olun.